Evden çıxmadan pul qazanmaq istəyirsən, Oriflame ilə bu çox asandır. Oriflame-də uzaqdan işləmək üçün sənə lazım olan bütün alətlərin var. Online kataloqumuzda sənin gözəlliyin və sağlamlığın üçün lazım olan hər şeyi tapa bilərsən. Dəriyə qulluq vasitələri, wellness sağlamlıq üçün məhsullar, dekorativ kosmetika, bədən və saçlar üçün vasitələr, ətirlər və bir çox başqa şeylər. Sayt və Oriflame mobil tətbiqi. Hər zaman smartfonunda hazır olan onlayn kataloqa bax, evdən çıxmadan saytda və ya mobil tətbiqdə sifariş yerləşdir, sənin üçün rahat olan çatdırılma üsulunu seç, öz sifarişini istənilən bank kartı vasitəsilə elə saytda da ödə. Rekrut etmək və biznesini böyütmək üçün bu alətlərdən istifadə et. Rekrut widget, şəxsi referral link, onlayn qeydiyyat forması. Biznesi idarə etmək hələ heç vaxt belə asan olmamışdı. Biznes app tətbiqi vasitəsilə komandanla ünsiyyət qur və nəticələri izlə. Onlayn görüşlər keçir. Skype, Zoom və ya Instagramdan istifadə et. Messenger-dəki qruplar vasitəsilə xəbərlərlə bölüş, dostların və müştərilərinə məhsulları tövsiyə et. Öz peşəkar bacarıqlarını pulsuz Oriflame alətləri ilə inkişaf etdir. Sənin üçün hazırlamışıq. E-Learning bölümü Oriflame Akademiyası təlimləri. SMM Akademiyası. Linklə keç və hər bir alət haqqında daha ətraflı öyrən.